Paytaxt Bakının giriş qapısı sayılan Dəmiryol vağzalında yüksək standartlara cavab verən quruculuq işləri aparılıb. Dəmiryol idarəsinin yenicə təmirdən çıxan inzibatı binası özünə məxsus dizayn ilə seçilir. Vağzalın əsas binasının üzlüyü memarlıq üslubu saxlamaq şərti ilə yenidən qurulub. Binada əsaslı təmir işləri aparılıb. Binanın birinci mərtəbəsində iki saylı asan kommunal fəaliyyət göstərir. Həmçinin bilet satışı kassaları, sərnişin platformaları müasir üslubda əsaslı təmir olunub, eskalatorlar yenisi ilə əvəzlənib. Yük, sərnişin və əlillər üçün liftlər quraşdırılıb. Əsaslı təmir zamanı burada inzibati otaqlar, müasir standartlara cavab verən ticarət və yaşa obyektləri yaradılıb. Ana uşaq otaqları, gözləmə zalı, saxlama kameraları sərnişinlərin istifadəsinə verilib. Binada sərnişinlər pulsuz Wi-Fi sistemindən də istifadə edirlər. Bu ilin əvvəlində Bakı sərnişin stansiyasının cənab prezident tərəfindən açılışı olmuşdu. Açılışdan sonra dəmir yolu fəaliyyətdədir. Bugünkü günü bilirsiniz, gördüyünüz kimi istər xarici, istər daxili görünüşündən bizə məlum olur ki, doğrudan da böyük həcmdə burada iş görürük və bugünkü günü bizlərə, bizim dəmir yolu vağzalından istifadə edən sərnişinlər, vətəndaşlar öz razılıqlarını dəfələrlə, yox, min dəfələrlə bildiriblər. Əlbəttə, bu da onunla ilə gəlir ki, əsasən sərnişin üçün, vətəndaş üçün yüksək səviyyədə xidmət olmalıdır və bu xidmət də bizə yaradılan avadanlıqlar, yeni texnologiyalar vasitəsində həyata keçirmə daha da asanlaşır. Bəli, demək olar ki, əsasən köhnə vağzal binası, hansı ki 1883-cü ildə istismara verilibdir, bu binanın istər fasadı, istərsə daxili demək olar ki, daha da gözəlləşir və bunun da gözəlləşməsindən əlaqədar və sərnişinlər də bundan istifadə edirlər. Bu ki gəldi, yəni o 1976-cı ildə istifadəyə verilmiş hündür mərtəbəli, 18 mərtəbəli vağzal kompleksi də və təmirdən sonra demək olar ki, tam bizim Bakının qonaqlarına və sərnişinlərə, vətəndaşların istifadəsinə verilib. Asan Kommunal Mərkəzi qeydiyyat yerindən asılı olmayaraq bütün vətəndaşlara, o cümlədən vağzaldan istifadə edən bütün sərnişinlərə xidmət göstərir. Bank və notariyat xidmətlərinin də təşkil edildiyi mərkəzdə 51 əməkdaş, 20 könüllü, ümumilikdə 71 nəfər işlə təmin olunub. Qeyd edək ki, binada işçilərin yüksək səviyyədə çalışmaları üçün hər tərəfli şərait var. Hər şey mən deyərdim ki, görünməmiş ideal şəkildə həyata keçibdir və bu ilk növbədə bu bizləri sevindirir ki, yəni belə bir şəraitdə bizə müraciət edən vətəndaşlar və sərnişinlərin xidmətində dururuq. Əsasən dediyim olar ki, yəni bugünkü günün bilet satışına əlaqədar, əlbəttə həmişə sözlü söhbət olub bilet satışı, ancaq bugünkü günü ki, yəni bu mart ayının 8-dən etibarən birinci mərtəbədə yerləşən bilet satışı asan xidmətin əməkdaşları tərəfindən həyata keçirilir və demək olardı ki, yəni şəffaflıq və bütün bugünkü tələb olunan təlimatlara cavab verir. Server otağında qatarların hərəkətinin onlayn və GPS izlənmə sistemləri tətbiq edilib. Binanın 280 nəfərlik müasir akt zalında bütün imkanlar yaradılıb. İnzibati otaqların hamısı zərri avadanlığı təhsis oldu. Dediyim kimi ərazisi də ki, mən deyərdim ki, yəni yüksək səviyyədə istər gündüz, istərsə gecələr işıqlanmasına görə mən deyərdim bugünkü günü nəinki bizim Respublikada, eyni zamanda yəni Avropa dövlətlərində də yəqin ki, öz yerini tutmuş olardı. Və bütün bunları əlbəttə ki, yəni dövlət başçısı və Azərbaycan Dəmiryolu Cəmiyyətinin rəhbəri tərəfindən həyata keçirilib və bugünkü gündə bizim xidmətdən istifadə edən insanlar istər yerli qatarlarda, istərsə beynəlxalq qatarlarda və bu xidmətdən istifadə etdiklərinə görə, yəni dəfələrlə təkrar edirəm ki, yəni doğrudan da misal üçün bu yüksək səviyyədə görülən işlərin nəticəsidir.